Tarif Şurası onsuz da gece yatır sayar karar verir. Onların yani kararı belediye, halkla hiçbir bağlılığı olmayan bir karardır. Yani Tarif Şurası aslında cemaatdan sorgu keçirmelidir, ahaldan sorgu keçirmelidir, razıdırsa karar verilmelidir. Ama Azerbaycan'da o şey yoktur. Ki yani, soruşsun milletten ki bu kıymet, ola bilər ki hansı bir şeyin kıymeti bizim için mesela baha olsun, ama o bir şey əhaliyə baxanda yine kıymetin benzin qiyməti bizdə çox bahadır, hər nə artıq bahadır. Azərbaycanda 95 və 98 markalı benzinlərin qiyməti yenidən bahalaşıb. SOKAR'dan verilən məlumata görə həmin yanacaq növlərindəki qiymət artımı, xarici bazarlardan iftin qiymətinin artması, 95 və 98 markalı benzinin də Azərbaycanda istehsal olunmamasıdır. Kanal 13 olaraq bu mövzu ilə bağlı Bakı şəhər əhalisi, ələxüsusda şəxsi avtomobil sahibi və ya taksi fəaliyyətlə məşğul olan şəxslər arasında sorğu keçirdik. Bu növ benzinin qalxması sizin həyat tərziniz və büdcənizə təsir edirmi? Çox təsir edir. Belə deyim, hər manatın, qəpin artımı mənim cibimdən gedir. Manat artımı, o deməkdir ki, mən bu günləri belə deyim, evə alacaqdım 2 çörək, alıram 1 dənə çörək. Məcbur səhər öcə çörək almıram. Benzin qalxdıqca da zapçasında qiyməti qalxır. Bugün, sabah, o bürü günü hər dəfə qalxdıqca, əlbəttə ki, cibimizə ziyandır. Müştərilərlə deyəndə ki, belə deyim də, benzin qalxanda da mən, belə deyim, 2 manat 60 qəpiyə klient aparam. Yenə də həmən qiymət olanda, yəni müştəri üçün qiymət qalxımı yoxdur. Yəni müştəriyə qiymət qalxanda müştəriyə də belə deyim deyinir, yəni, danışır ki, niyə suyunu qiymət qaldırır, amma fikirləşmir ki, benzini qalxdıracaq, mən də məcburam kilometrajın qiymətini qaldırmaq. Elə ki, benzin qalxdı, qalxmadı. Elə bizim həmənki vəziyyətdə işləyirik. Neçə vaxt benzin qalxıbdı, elə taksi qiyməti də qalxmıyor. Elə həmənki vəziyyətdə. 6 kilometrə 1 manat 60 köpüyə gedirik, 70 köpüyə gedirik. Ha, ben ne xeyir, elə benzinə işləyirik, elə belə götürəndə qəpik quruş olur. Pis yaxşı doğrudur ki, siz məsəl üçün götürəsiniz özünüzü, yaxınlaşırsınız bir müştəri kimi ki, mənə A nöqtəsindən B nöqtəsinə apar. Sizin A nöqtəsindən B nöqtəsinə adi halda getdiyiniz yolun haqqını, qiyməti tutaq ki, 5 manat təşkil edir, 5 manatdan ibarət. Benzin qalxır, amma 5 manat qiyməti qaldırmaq olmur. Müştəriyə 6 manat deyənə deyir, həmişə 5 manat getdiyimiz yoldur. Yəni hansı ki, o 5 manat da bugünkünün də o müştəri çətinçiliyi ilə verir. Yəni biri tələsir, biri neynir, yəni bu dəqiqə çox adamız taksiyə minməyə alındıra bilmir. Ancaq ictimai nəqliyyatda. Taksiyə retqirət qallarda, o da ki, benzin qalxır yenə, yol uzanır, kilometraj uzanır, benzin qalxır. Amma gedilən yolun qiyməti yenə də olduğu üçün qalır aşağı, nabırıq aşağı düşür. 1000 nəfər də desə ki, pis dəyərləndirir, heç bir şey dəyişmədi. Yani. Hansı havanı çalır, o havayla oynamaq söhbətidir. İndiyən kimi nəsə dəyişmiş, nəsə də dəyişdi bundan sonra. Bizim istəyimizə uyğun, bizim fikirlərimizə uyğun. Vaxt ki, bizi nəzərə alan var yani. Onu biləcək, müştəri biləcək, onun cibin yandırdı, yandırmadı. Bu bir. İkincisi de bu həmişə ta qədimdən, əzəldən belədir ki, benzin gece yuxu görürlər, kaldırırlar. Böyle bakanlar benim için yoktu ama yani kalkmağı lazımdır ben. Kalkmağı lazımdır çünkü biz o kadar da maşınızdır. Təsiri var, var, olmağına var təsiri. Yani bizde adeten 95 ile aslında bu maşın işlemeli. Yoksa kıymetler kalktığına göre mecburiyet karşısında 92 ile işleyirik. Yani 30 qəpik, 40 qəpik gün ərzində, məsələn, ortalama 2 manat, 3 manat fərq edir. Əlbəttə ki, bu da bizim cibimizə təsiri var. Müştəri qiymətinə təsiri var mı? Hə, əlbəttə ki. Müştəriyə yəni başa salmaq olmur ki, benzin qalxıb, ona görə bizdə 5 manata yox, 6 manata gedir. Yəni, müştəri deyir, o mənim problemim deyil. Benzin qalxıb, ged, ucuzdur maşın suyu, nə bilim, sadəkə ilə işləyən maşın suyu biraz münasib qiymətə var. Heç olsa, hamı nətəri biz də elə. Qalxsa da, qalxmasa da, qalxsa da tökəcəyik, töküb sürməliyik, işimizi aşırmaq üçün, qalxmasa da. Hamı nətəri biz də elə. Məsələn, qabaqca çox qiymət 1.45 idi, indi olub 1.60. Gör nə qədər bahada. Çatdırıb almaq olmur, ailə büdcəsinə təsir edir. Azərbaycan neft ölkəsi olmağına baxmayaraq, yəni benzinin belə baha olmağı hamı üçün, yəni həm belə deyək, maşın olanlar üçün də, olmayanlar üçün də çox böyük bir, belə deyək də, maddi itkidir. Amma halbuki Azərbaycanın bu boyda neft olduğuna görə benzin indiki qiymətdən qat-qat aşağı olmalıdır. Nəinki bu qiymətə? Məsələn, 92 benzin bugünkü qiyməti 1 manatdır. Və yaxud da bütün maşınlar ucu, belə dedi, Euro 2, Euro 3 standartlarına uyğun olmalıdır. Töhmədə 95, premium. Heç kimin büdcəsi çatmır bu töhməyə. Məcburdum, həmin ki, yəni aşağı premium, məsələn, 92 markalı benzin
müəyyən bir istifadədən sonra maşının yararsız hala gətirir. Ona görə yəni nə bilim, inşallah ki saldırarlar. Yəni saldırmaq mümkün deyil Azərbaycan. Tarif şurası onsuz da gecə yatır səhər durur qərar verir. Onlar yəni qərarı belə deyək, xalqla heç bir bağlılığı olmayan bir qərardır. Yəni tarif şurası əslində cəmaatdan sorğu keçirməlidir, əhalidən sorğu keçirməlidir, razıdırsa qərar verməlidir. Amma Azərbaycan o şey yoxdur. Ki yəni, soruşsun millətdən ki, bu qiymət ola bilər ki, hər hansı bir şeyin qiyməti bizim üçün məsələn də baha olsun, amma o bir şey əhaliyə baxanda yenə qiymətin benzin qiyməti bizdə çox bahadır. Həddindən artıq bahadır. Əvvəl 10 manatlıq yanacaqla sürürdü isə 150 km, indi 13-14 manatlıq yanacaqla sürür. Bu da hardasa 3-4-5 manat hələ 100 km-də fərq edir. Yəni bunu bilmək hamıya bəllidir. Yox bizə sürə bilməni, benzin vura bilməni, pullardan tapar. İş yoxdur. Hər şeyə təsir olar. Hər şey yanacaqla ölçülürdə də. Ola bilər ki, müəyyən sahələrə təsir eləyər. Sözdə dediyim üçün, əvvəllər də qeyd olunub ki, yanacaq özümüzə istisna olmuruz, biz onu xaricdən alırıq. Onun müqabilində yanacaqlarda artma müşahidə olunmuşdur. İndi ola bilər ki, gələcəkdə nəqliyyatda biletlərin bağlanmasına da gəlib çıxardı. Nəsə də, hər şey ola bilər.